Parisdə 66 yaşlı senator Joel Gerryo həbs edilib. Senator parlamentin qadın üzvünə narkotik maddə verərək ona təcavüz etmək cəhdində ittiham olunur. Fransa prokurorluğu Joel Gerionun şübhəli şəxs qismində həbsi ilə bağlı məlumatı təsdiqləyib. Bildirilib ki, o, qadının öz hərəkətləri üzərində nəzarəti itirməsinə nail olmaq üçün ona narkotik maddə qatılmış içki verib ki, daha sonra təcavüz edə bilsin. Zərər çəkmiş qadın bildirib ki, hər hansı romantik münasibətinin olmadığı senator onu evinə dəvət edərək içkiyə qonaq edib. Gecə yarısı içkini içdikdən sonra qadın özünü pis hiss edib və dərhal xəstəxanaya müraciət edib. Təhlillər qadının qanında narkotik maddənin izlərini aşkar edib. Senator həbs edilib və nəzarətə götürülüb. Axtarış zamanı onun iş otağında və evində narkotik maddə tapılıb. Senatorun təqsirli olduğu sübut olunarsa, onu 5 ilə qədər həbs cəzası və 75 min avro məbləğində cərimə gözləyir. 66 yaşlı banker 2011-ci ildən Fransa Senatının üzvü olub. Hazırda Senatın katibi və xarici işlər, müdafiə və silah Güvvələr komitəsinin sədri müavinini vəzifələrində çalışır.